Kəpənəyin nağlı. Günlərin bir günü bir qız atası ilə bağlarında gəzir. Meyvə ağaclarının birində kiçik barmaq boyuda bir yuva görür və soruşur: "Ata, bu nə yuvasıdır?" Atası qızınə baxır və gülümsəyir. "Qızım, bu kəpənəyin yuvasıdır. Sən bilirsən, kəpənəy də yumurta tökür və yumurtadan tırtıl çıxır." Tırtıl: "Bu nədir ki, ata?" Tırtıl quş kimi bir şeydir. Soxulcana bənzəyir. Qız təəccüblənir. Hə, bütün kəpənəklər eybəcər sıxozan olur nə vaxtsa. Daha sonra böyüyürlər və qanadları çıxır. Amma qanadlarının çıxması üçün onlar bax belə kiçik yuvalarda uzun müddət yatırlar. Böyüyürlər. Bir neçə həftə sonra kiçik qız atası ilə yuvanın yanından keçərkən vızıltı eşidir. Yuvaya yaxınlaşıb balaca deşikdən içəri baxır. Tırtıq artıq kəpənəyə çevrilib. Amma hələ yuvadan çıxa bilmir qanadları ilə yuvanı itəliyir amma o cırılmır nə qədər çalışırsa yuvanı qırıb çıxa bilmir çapənəyə yazdığı gələn qızdığa barmağı ilə yuvanı ehtiyatla aralayır və çapənəyi azad edir çapənək qanadlarını çırpır uçmağa cəhd edəsə də nəhayət yerə yıxılır qız çaşır məyus olur atasına baxır və deyir ata o niyə yıxıldı çapənək ölür Atası çapənəyə baxıb və deyir: "Çox təəssüf, amma sən onu öldürdün." Qız təəssüflənir və başa düşə bilmir. Ata: "Mən ki ona kömək elədim. Niyə belə deyirsən?" Ata cavab verir: "Qızım, yuvanın içində çapənəyin qanadları çox zəif olur. O yuvanı zırmağa çalışdıqca qanadlarının əzələləri bəlkiyir. Əzələlər arasında yığılmış su süzülüb çıxır. Hər dəfə o yuvanı itələdikcə su süzülür və qanadları möhkəmlənir." Bu su süzülüb çıxmasa, kəpənəyin qanadları zəyif qalır. O uça bilmir. Hərəkətsizlik də onu öldürür. Sən kəpənəyə kömək edib yuvasını çırdın. Amma o bunu özü etməli idi. Özü yetərincə güc toplayandan sonra oradan çıxmalı idi. Uça bilmək üçün yuvasını özü çıxmalı idi. Sən ona kömək etmək istədin, amma bununla da o məhv oldu. Bilirsiniz sizə ən çox narahat edən şey nədir? Sizi məni Digərlərini hamını bütün insanlar narahat edən şey. Biz hamımız nə vaxtsa yaxşı pul qazanmaq, müəyyən səviyyəyə çatmaq istəyirik. Universitetdə oxuyuruq, yarımştat formada işləməyə çalışırıq, universitetdə dərslərdən tez çıxıb işə qaçırıq ki, 400 manatı ala bilək. Oradan evə qaçırıq ki, tez dərsləri qotarıb təzə nəsə bir kitab oxuyaq, ya necə sözümüzü inkişaf elətdirək. Və beləcə bir neçə ay universitetdə heç digər uşaqlarla yaxın dost olmadan inşafımız üçün çalışırıq amma bir gün qrup yoldaşımız Filankəs müəlliminin oğlu özünə təzə Infiniti alır. 70000 manat qiyməti olan bu maşını da dərsə gəlir. Və biz qırağdan baxır və həyatın ədalətsizliyini anlaya bilmirik. Niyə biz dərsdən sonra qaçıb eşşək kimi işləyib 400 manat alırıq, bu avara isə dərsi poza-poza, sayxana da vəillənə-vəillənə özünə 70000-lik 70 maşın alır. Bir neçə il keçir və bizə elə həmin işdə artıq 600 manat maaş alırıq biraz artımı olur. Amma həmin oğlan atası tikdiyi dükanlarından birini verir və o ayına 450000 manat qazanır. Baxın, bu bizim sımmanımızdır. Necə bu axmaq, bizdən savatsız, bizdən mənəviyatsız və ümiyyətlə insanlıq üçün 1 qram dəyəri olmayan bambılı çəflə oturur ofisdə və təsbəh fırladır. Kompüterdə Angry Birds oynayır və onun əvəzində bütün işləri də muavini görür. Biz isə Bu illər ərzində cəmi 200 manat artıq qazana bilmişik. Daha çox fikirləşəndə lap pis oluruq. Axı bu təkcə 1-2 il belə olmayacaq. O həmişə belə yaxşı qazanacaq. İllər keçdikcə daha da yaxşı qazanacaq. Biz isə bir gün onun müdir olduğu şirkətdə acı bir işçi olacağıq. Halbuki o bizdən daha savatsızdır, daha axmaq və təmbeldir. Bu anda adətən oğlanlar pivə, araq və futbol fanatlığı ya qız düşkünlüyü ya da hansısa başqa bir vərdişə tutulurlar. Çünki ədalətsizliyə dözə bilmirlər, özlərini pulda yox, başqa şeydə axtarırlar. Bildiyiniz kimi vərdişlər bizim real həyatdan qaçmaq və təsəvvürlü həyatda özümüzü xoşbəxt hiss etməyin formasıdır. Yəni özünüzə maraqlı saydığınız davamlı vərdişləriniz əgər heç bir istehsal və inkişaf gətirmirsə, sadəcə vaxt öldürməkdir. Siz evdə qədimi pullar yığa bilərsiniz, futbol komandalarını öyrənə bilərsiniz. DVD kolleksiyasında bütün komediyaları yığa bilərsiniz. Hər axşam bilyard oynayaraq özünüz öz rekordunuzu təzələyə bilərsiniz. Amma bütün bu hadisələr sadəcə reallıqdan uzaqlaşmaq üçün edilir. Eləcə də dərləxanadakı dəli saatlarla, krandan axan damcılara baxır. Buna apatiya xəstəliyi deyilir. Həyatdan uzaqlaşmaq və qeyri-real bir şeyə qapanmaq. Çünki o eşşəklər dədələrinin hesabına milyonlar qazanacaq. Amma biz olacağıq adi işçi. Baxın, burada biz ən böyük səhfi buraxırıq. Eşitirsiniz? Biz səhv edirik bu fikirdə. Statistika. Mənə çox maraqlı gəldi. Şə görəsən bu niyə belə olur? Ya varlı milyonerlərin Axmaqov oğlu atasının hesabına varlanır və sonra onun işini davam etdirir. Kasıpın oğlu isə kasıp olaraq qalır. Niyə bu belədir? Bəs hansı burda ədalət? Və əgər belədirsə, kasıp ailədə doğulmuş yoxsa və qrup yoldaşımız o varlı oğlan varlı ailədə doğulubsa, 100% bizdən varıl o olacaq həmişə. Ümumiyyətlə belə bir statistika var ki, biz yoxlaya bilərik. Bəli var. Amerika və Avropa alimləri nə az nə çox, düz 150 illik tarixin əsərləri alaraq bütün dünyanın varlıq statistikasını çıxarıblar. Amerikanın yox, bütün dünyanın Çindən tutmuş Argentinaya qədər rüşvət olan və rüşvət olmayan ölkələr, kasıb və varlı ölkələr, inkişaf etmiş və etməmiş ölkələr. Üçüncü dünyada varlıq statistikasını çıxarıblar. 3-4 illik işlərdən və dəqiq hesablamalardan sonra bunu mediaya yayıblar. Səntimə hər il dünya milyonerlərinin 80% kasıb ailədən çıxaraq milyoner olur. 80% milyonerin ilk bizneslərini açmağa əllərində 1000 dollar kapital da olmur. Bu elə-belə statistika deyil. Bu bilirsiniz nə böyük rəqəmdir? 80%. İndi dünyada nə qədər milyoner Ferrara də gəzən, ən bahalı villalara sahib olanlar, hesabında milyonlar olan adamlar, hələ 40 il əvvəl onların 80%-inin 1000 dolları yox idi qrafda. Bunu diqqətlə həzm eləyin beyninizdə. Görün nə böyük rəqəmdir bu. 80% milyoner. Sizin kimi adi adam olub. Və gələən il milyoner olacaq insanların 80%-i bu gün sizin kimi metroyə minir və marketdən kartof alır 80%. -i. Vətandığınız varlı balalarından yalnız 5-indən biri vardı qalacaq. Qalan 4-ü isə 2020-ci ildə sizdən də aşağı vəziyyətə enə bilər. Və bu 80% ehtimalla belə olacaq. 5 kasıb uşaq birlikdə biznes açırsa, onlardan 4-ü milyoner olmaq şansı qazanır. Kəfənəyin nağlı bu halda özünü doğrudur. Uşaqlıqdan çətinlik görən adamlar gələcəkdə bütün işlərini rahat təəffül verirlər. Amma uşaqlıqdan valideynlərinin köməyi ilə böyüyənlər təmbel axmaq və zəif olurlar. Dərsə infiniti ilə gələn uşaqlardan 5-indən 4-ü 20 ildən sonra metro ilə gedəcək. Metro ilə gedən uşaqlardan yarısından çoxunda varlanma şansı var və düşünməyin ki, bu bizim ölkəyə aid deyil. Bizdə hər şey nəsildən-nəsilə ötürülür. Xeyr, elə deyil. Bakıda milyoner olan insanların həqiqətən yarısından çoxu kəndlərdən, rayonlardan gəlib. Çox kasıb ailələrdən çıxıblar. Əsasən də onların uşaqlarının böyük bir hissəsi narkomanlar həyatlarını klublara və içkilərə sərf ediyən avaralardı. Ataları qozalan kimi onlar idarə etməni itirəcək və tez bir zamanda sıradan çıxacaqlar. Bunu mən özümə təsəlli etmək üçün demirəm. Bunu dünya statistikasıdır. O boyda alimlər 3-4 il analiz ediblərl dünyanı, hər ölkəni bircə-bircə. Sizin bircə yox, inanmıram deməyinizdə o faktlar dəyişməyəcək. Maşınlara gəldikdə isə Amerika milyonerlərinin 50% 25 min dollardan bahalı maşın almır. 20 faizi 20 min dollardan bahalı maşın alır. Dəbdəbə sevən və çox bahalı maşınlar sürənlər adətən milyonerlərdən az qazanan, vəzlərini sübut etməyə çalışan az imkanlı adamlardır. Bunu hətta qara dərilərin kliplərindən görmək olar. Üstlərində brilyantlar, daşqaş, bahalı maşınlar və qızlar. Əslində yüz illərlə aşağılanan və təhqir olunan qaralar özlərini varlı imkanlı göstərmək üçün bu vəziyyətə gəlirlər. Mən rasist deyirəm, amma sosial təzyiqin insan kütlələrinə təsirini qəbul edirəm. Buna misal olaraq Yapon çizgi filmlərini də göstərə bilərik. Onları o qədər doldurublar ki, nazir gözlərinə görə bütün çizgi filmlərində personajların gözləri alma boyda böyükdür. Siz maraqlı gəlməyibsiniz, niyə nazir gözlər özlərinin şəklini çəkəndə gözlərini almaq oydə seçilir. Chordolar ki, başı bağlı Ərəb qadınlarının saqranın altından 100 min avroluq brillian sırğanı taxdığına eşitəndə də belə təəccüblənmişdim. Amerikalıların öz utandığıları şey var ki, onlar bunu iri göz Yapon çizgi fillməri, qızıllı Ərəblər və dəbli qara dərilər kimi gizlətməyə çalışır. Amerikalılar bilirlər ki, İkinci Dünya müharibəsində özləri hər iki tərəfə silah satıb və milyonlarla insanın ölməsinə səbəb olub. Hinduların soyqırımını ediblər və zəif tayfaların evlərini yandırıblar. 100 minlərlə qara dəriləri qul kimi Afrikadan gətirib Amerikada işlədəblər. 2-ci Dünya müharibəsindən sonra sülhsevər Amerika 60-dan çox ölkəni bombalayıb. Siz bunları bilirdiniz. Amerikan banklarına görə 30 milyondan çox adam işsiz qalıb və Amerikan xalqının böyük bir kompleksi yaranıb. Qəhrəman kompleksi. Bütün Batmanlər, Supermanlər, James Bondlar, insanları xilas etməyə çalışan ədalətli qəhrəmanlar əslində iri gözlü Yapon personajları kimi Amerikan xalqının əsl simasını gizlədir. Əslində bu xalq çox qorxaq və egoist xalqdır. Küçədə bir nəfər yıxılsa biri kömək etməz. Mən Amerikaya qarşı deyiləm. Hətta bir çox şeylərdə onlar digər xalqlardan qat-qat üstündür. Sadəcə onların qəhrəman olması mənə gülünc gəlir. Hər aldan aparionu da Hitlerdən məğlub edən, milyonlarla şəhid verən rus xalqı ilə müqayisədə Amerika heç qəhrəman deyil və onların da daxillərində nə vaxtsa xeyirxah olmaq, qəhrəman olmaq arzusu var. Ona görə həqiqətdə dünyaya müharibə gətirən Amerika filmlərdə dünyanı müharibələrdən xilas edir. Azərbaycanın da özünə məxsus bir kompleksi var. Əslində fikir verirsinizsə, hər bir xalq ən çox nədən yapışırsa, orada bir zibiri var, bir zəifliyi var. Azərbaycanın qızıl kimi qiymətləndirdiyi cəmi bir şey var. Qeyrət, namus, kişilik. Kişinin papağı, oğları, kişinin hörməti, qadının bayıra çıxmaq olmaz, qadının təmizliyi, bir kişinin işdən qov, pulunu al, maşınını qır, aldat, atış gəl, salam vermə vecinə də olmayacaq. Amma üzünə var yoxunu sök, səni döymək üçün canından da keçməyə hazırdır. Mən maraqlı gəlib ki, görəsən niyə belə qeyrət namusdan yapışırıq və başladım bunu fırdalamağa. Çox maraqlı bir faktorda bu məsələ az da aydınlandı. Yəni hiss eləyirsən, hissə bütün bu dəyərlər hörmətlə bağlıdır. Azərbaycanlılar kiçik bir xalq olub İranlıların, türklərin və rusların arasında. Düzdür, millət olaraq türkük, din olaraq da İslam. Amma türklər də, müsəlmanlar da, xristianlar da nə vaxt burdan keçibsə, kişiləri döyüb qadınları zorlayıblar. Azərbaycan bəzi imperiyaların mərkəzi olsa da, bir çox halda sadəcə böyük və yad bir imperiyanın əyaləti olub. Ərəblərin hücumu, onlarla döyüşlər, monqolların yürüdüşü, səlcuqların həmənələrin, çar Rusiyasının, slavyanların, Bizansın, Osmanlının bütün bu hücumlar əlbəttə ki, özləri ilə hörmətsizlik və namusu pozma kimi hadisələrlə dolu olub. Yəni 20 min səlcuq ordusu buranı tutur və o boyda döyüşçü illərlə arvaçsız qalır ya ərəblər, ya ruslar, siz də buranı tutandan sonra özləri ilə monqol və ya rus qadınları gətirirdilər, yoxsa boş vaxtlarında ancaq kart oynayırdılar. Müharibətə tutuşmuş xalqın pulu, var dövləti və qadınları həmişə əlindən alınır. Bu nə qədər bizi təhqir etsə də, tarixə oxuyun və diqqətlə incəliyin, bunu özünüz də görəcəksiniz. Məqsəd xalqı alçaltmaq deyil, mən sadəcə istəyirəm ki, siz də koroğlu eliyi, babək torpağı zad kimi geri real və avam fikirləri olmasın. Tariximizdə məğlub olma və zorlanma halları həddindən artıq çox olub. Bir təsəvvür eləyin. Əli silahlı rus əsgərləri və əli dırmıqlı Azərbaycan kəndlisi göstərir düşür o kişinin qızına. Nə edirlər sizcə? Kiçidən icazə alıblar. Həm hansı kişidən? Kiçilər ki, mübaribədə məğlub olub qırılıblar. Amma evdə köçək arvadları var. Təbii ki, kiçik şahlıqlar və 4-5 metrlik balaca qala divarları 100 minlərlə Manqol ordusuna qarşı heç nə edə bilməyib. Təbii ki, o qədər kilolarla qızıl da olmayıb ki, bu düşmənin gözünü bağlasın. Biri aldı, kişilər öldürülür, ya əsir alınır, qadınlar isə zorlanır və dastanlarda danışılan Koroğlu da bütün şişirtmələri götürsək, ən yaxşı halda 100-150 düşmən öldürə bilərdi. Amma 100 minlərlə orduya qarşı o da gücsüz idi. Təbii ki, bütün bu hücumlar və təhqir bu xalqın qan yaddaşına yazdıb. Ətdə deyilənə görə, hər dəfəsə 150 il əvvəl İngilislər İranla müharibə zamanı Azərbaycan da bir müddət qalarkən Gəncə tərəflərində bir kənd salıblar. Orda öz ordularını saxlayırlar. Bu azca İranla müharibə azca neft sənayəsi ilə bağlı idi. Nə isə, məsələ nə üçün gəldiklərində deyil. Tarixi yazılar göstərir ki, İngilislər burada qalarkən müəyyən bir müddət sonra seksual ehtiyacları oyanır. Amma Azərbaycanda heç bir qadın onlarla yatmır. Çünki bu bizim millətdə ədəbsizlik idi. Ona görə ingilislər bizim adətənənə ilə kənd xodaların, qoçuların qızlarına elçi gedib onları alırlar. Böyük bir toy olur. Hardasa 200, 300 ingilis ilə Azərbaycanlı qızlar evlənir. Böyük bir bayram olur. Kənd kişiləri sevinir ki, qızları, bacıları ingilis leytinantları mayolarına getdi. Daha sonra qızlar əllərinin yanına gözəl tikilmiş ingilis kəndlərinə köçürülürlər. Bu kəndin qalıqları indidə mövcuddur. Təbii, ki, İngilislər onlarla illərlə cinsi əlaqədə olur, istədiklərini edirlər. Məsələ bunda da deyil. Bir neçə il keçir və İngilislərin burda işləri qutarır, qəvropağa qayıtmaq qərarına gəlirlər. Dəmir yolunda böyük bir qatar onları gözləyir. Kənirlərə deyirlər ki, arvadlarımızı da götürüb gedirik Avropaya. Qızlar, cavan gəlinlər paltallarını, ceizlərini yığıb anaları ilə qucaqlaşıb, öpüşüb, əllərini dalınca qatara tərəf gedirlər. Azərbaycanlı kişilər göz yaşları ilə qızlarını, bacılarını Avropaya ömürlük yola salmağa gəlirlər. Bu çox romantik bir mənzərə olur. Qızlar artıq Avropada yeni bir dünyada yaşamağa hazır vəziyyətdə analarını, atalarını ələliyirlər. Həm də qadınlara hörmət olaraq ingilislər onlara qatarın sonuncu vaqonunda geniş yer ayırır ki, kişilərlə bir getməsinlər. Rahat olsunlar yolda. Çünki bilirlər ki, müsəlman qadınlara kişilərlə narahat olur. Ən sonuncu vaqonda rahat yer ayrılırlar. Özləri qabaq vaqonlarda dolaşırlar. Vaqonların pəncərələrindən qızlar yaylıqlarını çıxarıb qardaşlarına, atalarına, analarına əl eləyirlər. İngilislər də qayınataları ilə sağollaşıb qatara minirlər. Hamısı minəndən sonra qatar hərəkətə gəlir və sürətlə getməyə başlayır. Amma sonuncu vaqon yerindəcə qalır. Qızlar heç nə başa düşmür, kənd kişiləri təəccüblənir və yalnız bir neçə dəqiqə sonra qatar gözdən itəndə onlara hər şeyi çatır. İngilislər Azərbaycanlı arvadları olan vaqonu qəsdən əvvəlcədən qatardan ayırıblar. Ona görə sonuncu vaqon yerindəcə qalır. Beləcə özləri gedir Avropaya və 3 il istifadə etdikləri qızları Azərbaycanda qoyurlar. Təsəvvür edirsiniz bizim kişilərin, qızların ömründə bütün o kəndin cəmiyyətinə bu necə təsir edir? 3 il bütün cavan qızlarla yat, başlarına min oyun as, gedəndə də vaqonu qatardan ayır və onları topla. Bu bir nəfərin başına gəlməyib ki, yüzlərlə ailə, böyük bir kənd. Bu birinci və sonuncu belə hadisə deyil. Namusun tapdalanması, faal çağdılmaqdan Azərbaycan xalqı çox həziyyət çəkib. Ona görə bu gün qeyrət, namus məsələsinə görə qızları döyür, evdə izlədir və qısa geyinməyə, oğlanlarla danışmağa qoymurlar. Çünki bu onların genetik yaddaşında təhrükəli bir şey kimi qalır. Cidahlı manqol ordusu, rus ordusu, şəhərdə yüz illərlə gəzişərkən bizim silahsız kişilər arvadlarını onlardan gizlədib, evdə paxliyi və gözəlliklərini gizlədə bilər ki, heç kəs arvadlarını oğurlamasın. Baxın, bugünkü qorxu və qısqancılıq hissi əslində o vaxtki zəiflik və gücsüzlükdən gəlir. Əsasən də kənd adamları hansılar ki, öz qadınlarını qorumağa heç nə edərlə olmayıb. Ona görə bəyn əsindən olan indiki Azərbaycanlılar ya intellektual olan kütlə daha azad və rahatdır. Çünki onlar 100 il əvvəl də belə rahat yaşaya bilibl. Onların öz qoçuları və kiçik döyüksü dəstələri tapancaları olub. Onlar rus əsgərlərindən qorxmayıblar. Ona görə qızları da rahat gətə bilir. Hətta təhsil alıblar. İndi namus və qeyrət sözü altında əslində kişilər babalarından qalan qorxaqlığı gizlədirlər. Və nə qədər qeyrətdən dan vurursa, deməli 100 il və ya 150 il əvvəl nəsə xarab bir keçmişi olub nəslində. Mən demirəm qeyrətsizlik, amma keşmişimizi də damamalıyıq. Özümüzü igidlər, qəhrəmanlar, torpağı, mərd oğullar və cəngəvərlər diyarı da adlandırmamalıyıq. Azərbaycan kişilərində bu qısqancılıq və qorxunun əsas səbəbi çox vaxt düşmən taptağı altında olmaq olub. Demirəm analarımızı, bacılarımızı gecə saat 3-də küçəyə buraxın. Amma heç olmasa həbs etməyin evdə. Əgər özünüzə güvənirsinizsə, niyə bayıra buraxmaqdan qorxursunuz ki? Kimsə söz atar? Sözdən bu qədər qorxursunuz? Onu da bunu bilin, qıza hər yerdə söz atılır. Ən tərbiyəli qız belə məktəbdə, universitetdə çörək alarkən, toyə gedərkən, pəncərədən bayıra baxarkən, hər addımda kimsə söz atır. Siz istəməsəniz belə bacılarınızı ya qızlarınızı hansısısa axmaq oğlan gecə yatarkən özüylə təsəvvür edir. Bunu 100% kimsə edir. Ya qonşuluqdakı hansısısa oğlan, ya siniflərindəki, ya uzaq qohum, ya da sadəcə onu avtobusda görən oğlan. Anlayırsınız, kimsə sizin qızınızı gecə yatarkən xəyalında soyundurur da, başına min oyun da açır. Əgər belə xırdalıqlara getsəniz, gərək dəli olasınız. Ağlınız başınızdan çıxsın, xəncər çıxarıb bacınızın başını, sonra da öz başınızı kəsinsiniz. Qeyrət namusun da sərhəddi və nizamı olmalıdır və qeyrətlə namusun ən gözəl forması mədəniyyətdir. Qadınların namusu qorxu və qadağadan deyil, qarşılıqlı hörmət və xisildən gəlməlidir. Həyat yoldaşınız sizə xəyanət eləyər deyə onu evdə bağlamayın. Əgər o istəsə, sizinlə yatarkən belə sizin hər toxunuşu başqa kişinin toxunuşu kimi təsəvvür edib, siz onunla olarkən belə sizə xəyanət edə bilər. Qonşunun əlinə, öz iş yoldaşını, məşhur aktyoru təsəvvür ediyəcək. Siz isə heç bundan xəbəriniz də olmaz.